İndi biz bunu nətər işləyirik? Birinci hamısını alırıq kolbamıza. Dolduraq kolbamıza. Buyurun. 193 gram bu. İndi başlayırıq. Əlcəyimizi girir indi. Əsas məsələmiz ehtiyat. Yavaş yavaş. Bu gördüğünüz için fikir verin. Seri kisata donuqdur. Bayaqdan gözləyirəm ki, nə olar, nə olmaz. İndi bunu qarışdıra-qarışdıra təmizləmək lazımdır. Gördüyünüz kimi kolbaya aldım, hamısını yudum. İndi bunun içinə biz azotlu kisat atacaq. İçində dəmir varsa əriyə. Görsünüz, bayaq buradakı qızıl bu. Qızıl təllər damız. Fərqli rəngdə idi, indi fərqli rəngi döndü. Saf sarı oldu. Görsünüz, sıra zərməyə başladı. İndi qızılların hamısı ərisin. Videoda bunu eləyərik. Görsünüz, qızın suyun rəngini, qızıl rəngi oldu təmiz. Çevirin. Çünki tərtəmiz içində qızıl var. Qızıldan başqa heç nə yoxdur. Tərtəmizdir. Görsünüz, həmin o qızıl sim nətər əriyir. Bir dolu çay qaşığı sulfanik dökür. Reaksiyasını görürsünüz. Bir daha ilacını doldurduk. Dökülük. Kazuyu reaksiyasını çöyler. Şu qara aldı. Düğün görürsünüz. Qızıl torpağı da dibə çöküb. Bu da torpağımız. Qazın üstünə qoyduq. İndi gördüyünüz kimi qızıl torpağı qurudu. İndi bunu bu halda belə çəkisini ölçək görə neçə qramdır. Sonra yuvarlaşdıraraq. 2,9 3 qram. 2 qram 900 elə bil. 3 qramla arası belə.